Hanım devam et amız. Devam et amız. Hanım bu kadar iyiydi. Hanım bir yok anda. Yok deyə verəsən ləkən Nəgə yozasən cavab Oza çamak yok Ola da ver doğrasında Çorda istəni Saçları ulamak Bregi sunni Namunca bunca dabdabali Nasunda gidemez Soda gana Dungyona memez Bərbi gana Qaysa bələ rast Qaysa bələ yolğun Çalkəş məsələli Alfa alfa beta beta Aylanəli çizməli Sizlarga yoqyaptimi?